Azərbaycanda cərrahlıq elmi məktəbinin banilərindən biri, minlərlə uğurlu cərrahiyyə əməliyyatı aparan Mustafa bəy Topçubaşov Nobel mükafatını niyə ala bilmədi? O, 1895-ci ildə Qərbi Azərbaycanın Göygümbət kəndində doğulub. 1914-cü ildə Kiyevdə Tibb Universitetinə qəbul olunub. 1919-cu ildə Naxçıvan və Bakı xəstəxanalarında cərrahlıq edib. 1920-ci ildən etibarən Bakı Universitetində çalışıb. Bu illərdə Hacinskilərin əslindən olan Reyhan xanımla evlənir. Reyhan Topçubaşova Azərbaycanın ilk qadın rəssamlarından idi. İbrahim adlı oğulları Zemfira və Elmira adlı əkiz qızları doğulur. 1926-cı ildə Almaniyaya gedir və bir müddət orada yaşayır. 35 yaşında doktorluq disertasiyasını müdafiə edən və professor adını alan Mustafa Topçubaşov Azərbaycan Tibb Universitetinin cərrahiyyə kafedrasının müdiri seçilir. Musiqiyə böyük marağı olduğu üçün bəzi əsəb xəstəliklərinin musiqi ilə müalicə üsulunu təklif edir. Üzeyir Hacıbəyov onu təbabətin filosofu və bəstəkarı adlandırırdı. 1937-ci ildə dünya anesteziologiya elmi tarixində ilk dəfə olaraq orijinal keyitmə, analgeziya üsulunu kəşf edib. Bu efir yağ narkozunu Qəhrəman Qəhrəmanovla birgə hazırlayır. Bu üsulla anesteziyanın fəsadından ölüm riski sıfır sayılırdı. 1945-ci ildə SSRİ Xalq Səhiyyə Komissarlığı tərəfindən efir yağ qarışığının analgizin adlı istehsalına icazə verilib. Topçubaşov bu kəşfinə görə Nobel Komitəsində tanınsa da, özü bu haqda 25 il sonra eşidir. 1977-ci ildə bu kəşf Nobel mükafatına təqdim edilir. Lakin mükafatın təqdimatına bir neçə ay qalmış, Sovet mətbuatında Nobeli tənqid edən yazılar yayımlanır. Güya Nobel Azərbaycana böyük zərərlər verib. Burada da ermənilərin rolu böyük olur. Həmin il tibb və fiziologiya üzrə nəzərdə tutulmuş mükafat heç kimə verilmir. Mustafa Topçubaşov 1940-cı ildə Azərbaycan SSR-in əməkdar elm xadimi adına, 1943-cü ildə isə Stalin mükafatına layiq görülür. İkinci Dünya Müharibəsində Qızıl Ulduz Ordeni, Qafqazın müdafiəsinə görə və s. medallarla təltif olunur. Onu SSR-nin bir nömrəli cərrahı da adlandırırdılar. 1945-ci ildə yeni yaradılmış Azərbaycan Elmlər Akademiyasına seçilmiş 15 görkəmli alimin sırasında yer alıb. 200 elmi əsərin, 8 monografiyanın, 5 cildlik dərsliyin müəllifidir. Oğlu İbrahim Topçubaşov da tanınmış cərrah olub. O, 1970-ci ildə 45 yaşında vəfat edir. Mustafa Topçubaşov oğlunun ölümündən 11 il sonra, 1981-ci il noyabrın 20-sində Bakıda vəfat edib. Fəxri xiyabanda dəfn edilib. Tibb Universitetində işləyən qızı Zemfira isə 2017-ci ildə vəfat edib. 1995-ci il 31 iyulda ümummilli lider Heydər Əliyev Azərbaycanda tibb elminin inkişafında xüsusi xidmətlərinə görə akademik Mustafa Topçubaşovun 100 illik yubileyinin dövlət səviyyəsində keçirilməsi ilə bağlı sərəncam imzalayıb. Həmin vaxt Azərbaycanda onun şəkli əks olunan poçt markaları buraxılıb. Hazırda Bakıdakı Elmi Cərrahiyyə Mərkəzi onun adını daşıyır. Mustafa bəy Topçubaşov o vaxtdan həyatının son dəqiqələrinə qədər fəaliyyətdə olubdur, işləyibdir, çalışıbdır. Və demək olar ki, 20-ci əsrin əvvəlindən daha son vaxtlarına qədər bizim Azərbaycanın elmi, təhsili, səhiyyəsi, mədəniyyəti
Mustafa Bey Topçubaşev'in adıyla, faaliyetiyle, onun halkımıza bahş ettiği ilmi eserlerle bağlıdır. Nadir bir simadır, nadir bir insandır